vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər istəyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Bugündən etibarən Bakıda bir neçə yolda avtomobillərin hərəkəti məhdudlaşdırıldı. Bugündən etibarən Bakı-Sumqayıt yolunda aparılan yenidən qurma işləri çərçivəsində 4 və 5 may tarixlərində Moskva prospektindən həmçinin Bakı-Darəvi avtomobil yolundan Şamaxı yolu adlanan ərazi istiqamətində hərəkət məhdudlaşdırılır. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirilib. Alternativ olaraq isə sürücülər Moskva prospektinin əsas yolundan və Biləcəri enişindən istifadə edərək hərəkətlərinə davam edə bilər. Təmir tikinti işləri Müzəffər Əsanov küçəsinin 20 yanvar dairəsindən Abbas Mirzə Şərifzadə küçəsi ilə kəsişməsindən olan hissəsində aparılır. Bu səbəbdən təmir işləri bitənədək küçənin sözü gedən hissəsi ilə də hərəkət məhdudlaşdırılıb. Bugün Biləsivar rayonu icra hakimiyyətinin qarşısında vətəndaşlar və polis arasında qarşıdurma baş verdi. Bugün Biləsivar rayon sakinləri sosial yardımların gecikməsi ilə əlaqədar rayon icra hakimiyyətinin qarşısına toplaşmağa cəhd edib. Ərazidə xidmətdə olan polis əməkdaşları isə dərhal ora gələrək həmin şəxslərə müdaxilə edib. Polis əməkdaşları ilə sakinlər arasında yaranan qarşıdurma nəticəsində sakinlərə zor tətbiq edilib. Nəticədə xəsarət alanlar və saxlanılanlar olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov isə öz növbəsində olanları təkzib edib. Hadisə zamanı sakinlərə yox, polislərə müqavimət göstərildiyini bildirib. Baxsın da məni eləyəcək ki. Çək gedən qardaş. Canab İlhaməliyev, bizim rayon, Beləsivar rayonu bu gündədir. Siz söz deyirsiniz, xahiş edirəm, bunu yerinə yetirən yoxdur, canab prezident. Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis polkovniki Kamran Əliyev rayonlar arası gediş-gəlişlə bağlı ən çox verilən sualları cavablandırdı. Ölkəmizdə karantin rejiminin yumşaldılması ilə əlaqədar rayonlar arası gediş-gəliş bərpa edilib. Buna baxmayaraq Bakı, Sumqayıt, Abşeron, Lənkəran və Gəncə şəhəri ilə bağlı məhdudiyyətlər isə qalmaqda davam edir. Kamran Əliyev açıqlaması zamanı qeydiyyatı Bakıda olan və karantinə görə Bakıda qalan şəxslərin başqa rayonlara gedə bilməyəcəyini bildirdi. Abşeron, Bakı, Gəncə, Sumqayıt və Lənkəran şəhərlərində yalnız hərəkətinə icazə verilmiş şəxslərin hərəkət edə biləcəklərini, bu icazələrin də rayonlara getmək üçün olmadığını, qeyd edilən rayon və şəhərlərin sakinlərinin başqa bölgələrə gedə bilməyəcəklərini qeyd etdi. Eləcə də digər rayon və şəhərlərdə yaşayanlar da adı çəkilən 5 inzibati əraziyə gələ bilməyəcək. Başqa rayonlar arasında isə gediş-gəliş mümkün olacaq. Mərkəzi Bankın İdarə Heyətinin bu il aprelin 28-də Atabank və Əmraq Bank Açıq Səhmdar Cəmiyyətinin bank fəaliyyətinin aparılması üçün verilmiş lisenziyaları ləğv etməsinin səbəbi məlum oldu. Belə ki, adları çəkilən banklar satış üçün nəzərdə tutulan külli miqdarda ABŞ dollarına özləri müştəri çıxıb. Ölkədə karantin rejiminin elan olunmasından sonra
Mərkəzi Bankın təşkil etdiyi valyuta ərazində xüsusi fəallıq göstərən Atabank və Əmraq Bank bu əməliyyatlar zamanı iri həcmdə ABŞ dolları alıb. Lakin ərazidə alınan valyutanı satışa çıxarmalı olan bu banklar həmin vəsaitlərə özləri müştəri çıxaraq dollara tələbatın kəskin artmasına dırnaqarası ciddi tövbələrini verib. Atabank və Əmraq Bank rəhbərlərinin bu hərəkəti yuxarı dövlət instansiyalarında iqtisadi sabotaj kimi qiymətləndirilib və həmin bankların ləğv olunması haqda qərar qəbul edilib. Mətbuat işçiləri üçün tikilən 3-cü binada artıq tamamlanmaq üzrədir. Bəs jurnalistlərə bu dəfə mənzillər necə veriləcək? Belə ki, 16 mərtəbəli 2 giriş blokundan ibarət yaşayış binasında 255 mənzil var. Kütləvi informasiya vasitələrinə dəstək fondunun rəhbərliyində olan dəyişikliklərdən və aparılan islahatlardan sonra mənzil şəraiti yaxşı olmayan habelə bir çox evsiz jurnalist böyük ümidlə yeni mənzillərin nə vaxt və hansı şərtlə veriləcəyini gözləyir. Üçüncü binada mənzillər bu dəfə əvvəlki forma və şərtlərlə verilməyəcək. Belə ki, mənzillərin az bir qisminin Prezident İlham Əliyevin sərəncamı ilə mətbuatın 145 illiyi münasibəti ilə bir qrup jurnalistə hədiyə kimi verilməsi nəzərdə tutulur. Yerdə qalan təxminən 200-ə yaxın mənzil isə kütləvi informasiya vasitələrinə dəstək fondunun sərəncamında qalmaqda davam edəcək. Evsiz və ya şəraiti yaxşı olmayan jurnalistlər sonrakı müddətdə fərdi qaydada kütləvi informasiya vasitələrinə dəstək fonduna ərizə ilə müraciət edərək, mənzil şəraitinin yaxşılaşdırılmasını istəyə biləcək. Belə olan təqdirdə qurum hər bir hal üçün xüsusi komissiya yaradıb araşdırma aparacaq və uyğun cavab verəcək. Pərakəndə ticarət və ya yaş obyektlərində alınmış mallara görə ödənilən əlavə dəyər vergisinin bir hissəsinin geri qaytarılması mexanizmi müəyyən edildi. Mövzunu isə İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin başdarı rəisi Elçin Məmmədov şərh etdi. Elçin Məmmədov bu sayda görülən işlər çərçivəsində texniki və hüquqi məsələlərin həllinin tamamlanmaq üzrə olduğunu bildirdi. Qaydalara əsasən əlavə dövlət vergisinin müəyyən hissəsinin qaytarılması zamanı 3 məqama diqqət yetirilməlidir. İlk növbədə istehlakçı, yəni alış-veriş edən və ya xidmətdən yararlanan tərəf fiziki şəxs olmalıdır. Satıcı və ya xidmət göstərən tərəf isə mütləq əlavə dəyər vergisi ödəyicisi olmalıdır. Digər məqam isə satıcının yeni nəsil kassa aparatlarından istifadə etməsidir. Belə ki, əlavə dövlət vergisinin bir hissəsinin qaytarılması yalnız yeni nəsil kassa aparatlarının tətbiq edildiyi obyektlərdə mümkün olacaq. Əlavə dəyər vergisinin bir hissəsini geri almaq üçün vətəndaşlar şəxsiyyət vəsiqəsinin fin nömrəsi, doğum tarixi və mobil telefon nömrəsi vasitəsilə internet portalında qeydiyyatdan keçməlidir. Bu zaman portalda həmin şəxs üçün elektron kabinet və burada virtual pul qabı yaradılır. Belə ki, istehlakçı alınmış malların dəyərini nağd və ya nağdsız qaydada ödəyə bilər. Nağd ödəmələr zamanı satıcı istehlakçıya onlayn nəzarət kassa aparatının çekini təqdim etməlidir. Malların dəyəri nağdsız qaydada ödənildikdə və post terminal nəzarət kassa aparatı ilə inteqrasiya olunmadıqda, istehlakçı nəzarət kassa aparatının çekini aldığı tarixdən 90 gün ərzində qeyd olunan internet portalına müraciət etməli və çek barədə məlumatları elektron kabinet vasitəsilə sistemə daxil etməlidir. Qeyd edək ki, bu qaydalar supermarketlər və digər pərakəndə satış obyektləri, restoran və kafelərdən alınmış mallara, göstərilən xidmətlərə görə ödənilən əlavə dəyər vergisinin bir hissəsinin qaytarılması üçün tətbiq edilir. Yanacaq doldurma məntəqələrindən neft və qaz məhsullarının alışı zamanı ödənilən əlavə dəyər vergisi isə geri qaytarılmır. Azərbaycanda xarici vətəndaşlara qanunsuz pensiya ödənildi. Belə ki, Hesablama Palatasının ötən il Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun apardığı yoxlamalar zamanı bir sıra nöqsanlar aşkar olunub. Dövlət Sosial Müdafiə Fondunun Bakı şəhərinin Binəqədi və Nizami rayon şöbələrində əmək və pensiya hüququ olmayan şəxslərə pensiya təyin edilib. Əcnəblərə daimi yaşamaq icazəsi olmadığı dövrlərdə pensiya ödənişi aparılıb. Nazirliyin komissiyası tərəfindən əlillik dərəcəsi etibarsız hesab edildikdən sonra da ödənişlər davam etdirilib. Nəticədə ümumilikdə müvafiq olaraq həmin şöbələr üzrə 905,7 min manat və 524,9 min manat vəsait ödənilib. Bundan başqa fondun aparatının saxlanılması xərcləri üzrə ümumilikdə 30,3 min manat artıq vəsait ödənildiyi, alınmış 400 min ədəd dövlət sosial sığorta şəhadətnamələrinin plastik kartlarından 50.815 ədədinin və yaxud 12,7%-nin istifadəyə yararsız olduğu üzə çıxıb.
Sağ olun, daim yenilenen kanalımızı izlemeyi unutmayın.